İsraildə dini bayram zamanı tribunanın uçması və yaranan izdiham nəticəsində 44 nəfər ölüb. Bu barədə Guardis nəşri yazıb. Hadisə Moren dağında Lagba Omer bayramının keçirilməsi zamanı baş verib. Bundan əvvəl hadisə nəticəsində 28 nəfərin öldüyü, 50 nəfərdən çox şəxsin yaralandığı, onlardan 20-sinin vəziyyətinin ağır olduğu deyilirdi. İtkilərin sayının artacağı ehtimal olunur.